Amin. Amin. Allah rahmet eylesin bütün şehitlerimize ve bize de Allah teper versin, güc versin ki onların uğrunda öldükleri yarımsız kalmış vəzifeleri başa çatdıra bilək. Əziz vətənlər, Xaqani Astronovun deməli yas mərasimi anım günü ayın 18-dədir. 5 gün bundan sonradır. Mən bunu bir neçə dəfə bugün efirimizdə sizə təqdim edəcəyim. Dostlar məndən xahiş ediblər. Bizim borcumuz şəhidlərimizi onlar layiq olduğu qaydada hörmətlə yad eləməkdir, yola salmaqdır, onları anmaqdır. Amma aramızda hələ də bəzi insana bənzər məxullar var ki, bunu anlamır. Anlamamaqları bir yana bizim apardığımız güya işin əleyhinə belə bir iş aparırlar. İstəyirəm ki, bu barədə də deyəm, keçək başqa mövzulara. Dostlar, istəyirəm ki, sualıma cavab verəsiniz. Sizcə şəhidlərin bir-birindən fərqi varmı? Şəhidlər arasında fərq qoymaq olarmı? Ki, bu yaxşı şəhiddir, bu pis şəhiddir, nə bilim, bu şəhid belə şəhiddir, öyle bir şəhiddir. İstəyirəm sizlərin münasibətini öyrənəm. Şəhidlər arasında fərq qoyula bilərmi? Məsələn, Azərbaycanda vətənin müdafiəsində şəhid olun. Əskər də şəhiddir, general da şəhiddir, qadın da şəhiddir, kişi də şəhiddir. Şəhidlər arasında fərq qoyula bilərmi? Hamı yazır, yox. Hamı yazır, yox. Mən bu ailənin üzvüyəm, dostlar. Bu Azərfilm ailəsinin gözəlliyi buyuna budur. Yazır, qətiyyən yox, bəli, qətiyyən yox. Siz necə fikirləşdiniz? Mən o qədər ağılsız olmuşam ki, ağlımı itirmişəm ki, şəhidlər arasında fərq qoyun. Siz bugünə qədər ümumiyyətlə görmüşsünüz ki, ben buradan şəhidlər arasında fərq qoyum ki, bu yaxşı şəhiddir, bu bir şəhiddir belədir. Amma düşmən yatmayıb, əziz vətənlər. Düşmən yatmayıb və düşmən öz bildiyindədir. Görün, Tofiq Şahmuradovun trolları, Ceyhun Ağayevin bandası nə ilə məşğuldur? Deməli, bu adamlar kimlərdir? Hələlik mən bunların bəzilərini sizə çatdıracağam. Tural Tağzadə. Tanıyırsınız onu? Bu adamdır, Tural Tağzadə. Yadda saxlayın bunları. Tural Tağzadə. Nicat Abbasov. Siz Facebook'da girsiniz, yazsınız Nicat Abbasov. Onu tapacaqsınız. Yusif Vəlisoy. Yusif Vəlisoy. Sonra bu birisi kim idi? Ceyhun Ağayev və Təhmasa Quliyev. Əsəl vətənlər, Təhmasa Quliyevdir. Mən sizə indi göstərəcəyəm. Görün, kimdir bu adam? Buyurun, bu da Təhmasa Quliyev. Bu adamı tanıyan var mı? Təhmasa Quliyev. Və bunların ümumiyyətlə bir bandası var. Bunlar görün, neyin ilə dünəndən başlayaraq. Mənim 2-3 gün bundan öncə Arəstə adlı bir qadının şəhid olub-olmaması ilə bağlı aldığım məlumatı mən sizdən bölüşmüşəm və əziz vətənlər bir şey bilərsiniz ki, mən məlumat bir neçə yerdən təsdiqlənməsə onu verimləyəm sizə. Olub bizim təcrübəmizdə bəzən elə olub ki, mən onu dəqiqləşdirə bilməmişəm. Hətta məlumat yalan çıxıbsa, mən onu məlumatı verənin nömrəsini də qoymuşam bura. Xatırlısınız bu, Göranboyunda Esen Ardası kətdə bir bələdiyə sədrinin oğlu ilə bağlı, özü ilə bağlı bir məlumat getmişdi bizim efirdə. Təhtər hasilərinə ilə qədər. Məlum oldu ki, adam yalan məlumat veribdir. Sübutda təqdim edə bilmir. Mən onun nömrəsini verdim efirdə. Adamla danışdılar, üzr istədilər. Başa düşdü ki, adam yanlış səhv eləyibdir. Bugünə qədər elə bir şey olmayıb ki, mənə yalan məlumat verilsin. Mən o məlumatı buradan verim sizə, sonra da elə buraxın başlı başına gəşidir. Xeyr, belə ola bilməz. Əziz vətənlər, bir hüquqşünas üçün mən gözəl anlayıram ki, buradan bizim səsləndirdiyimiz istənilən tənqidi fikir, təhqir olsun belə hətta. Bəli, yanlış fikir bir insanın, bir ailənin, bir nəslin taleyini həll eləyə bilər. Bəli, bir insanın, bir ailənin, bir nəslin taleyini həll eləyə bilər. Məsələn, xatırlayırsınız da,
Tərtər hadisələrində qəssablıq edən Nahid Əliyev var, general, göy həkimdir. Xanlar Vəliyevin qohumu və onun tapşırığı ilə 2017-ci ilin aprel ayından başlayaraq, özünün etirafına görə birisi Xural TV-də etiraf elədi özü, aprelin ortalarından hazırlaşıb gediblər ki, mayda başlayırıq qəssablığa. Məsələn, mən onun haqqında ola bir söz işlətmişdim ki, bu adamın bəlkə də tayfası edir, mənim də nədir, bunu qan... Təbii ki, mən bəzən sindikatora cəlb eləmək üçün, fikrimin təhsilini gücləndirmək üçün müəyyən ifadələr işlətdirəm, fikirlər bildirirəm. Bu sıra o tayfanın çox hörmətli nümayəndələrindən biri mənə zəng elədi, mən onun da haqqında sənə məlumat verdim. Ki, qardaş, Natiq Əliyevin haqqında danışırsınız, danışın. Faktlarınızı qoyun və təsdiqlənsə, mən özüm öz əlimə dedi, güllələyərəm onu. Amma bizim tayfa filan kəs, filan kəsdi, mən də məlumatı verdim sizə. Mən o gün Arəstə adlı qadının şəhid olmaması barədə bir sizə məlumatı verdim. Və dedim ki, ola bilməz ki, belə bir adam da şəhid olsun. Mənim qardaşım oğlu və yaxud da general Polad Həşimov da şəhid olsun, Mübariz İbrahim da şəhid olsun və Arəstənin adına bulat kesin. Mənə şəkildə göndəriblər mənə. O şəkildə, onu şəkildə yanaşı da qoyulsun Mübariz İbrahim o şəkildə. Nəyə görə mən bunu deyirəm? Dostlar, bu o məlumatdan sonra mənə bəzi yoldaşlar yazdılar ki, 12 uşağı var, nə bilim, əşi nəyə lazımdır? Hətta mənim yaxın qohumlarımdan biri mənə zəng eləyib ki, sən nəyə lazımdır? Bu qədər düşmən qazana-qazana gezirsən. Burax başını geçsin də, onsuz da onu tanıyıblar şəhid kimi. 2 dənə uşağı var. Sən niyə özü pis edirsən? Dostlar, mən dövlətim üçün burada fəaliyyət göstərirəm. Mən huşunasam. Mən burada xeyriyyə təşkilatı deyiləm. Bura Nazirlər Qızlar Klubu deyil. Mən xalqımın hüququ və siyasi düşüncəsinin düzgün formalaşması üçün çalışıram burada. İstəyirsiniz 10 milyon hamınız deyin ki, xeyrə qurban, sən bunu səhv deyirsən. Mən dedim, xeyrə, hamınız yalanlamış, səhv deyirsiniz. Başa düşdünüz məni? Mən dəqiq bildiyim bir şeyi, çoxluq bunun əleyhinədir deyə geri təkrar adam deyiləm. Onu bilərsiniz. Arəstə adlı həmin qadın, əvvəl icazə verin, deməli görə nə edirlər? Mənim o günkü çıxışımdan bir dəqiqə, nə bilim, 40 saniyəni belə ayırıblar. Onu da kim edir? Tural Tağızadə, Nicat Abbasov, Yusuf Vəlisov, Ceyhun Ağayev. Ceyhun Ağayev, deməli, TikTok qəhrəmanıymış, sən demə, mənim xəbərim olmayıb, dostlar. Bu TikTok qəhrəmanı, bu adam, deməli, görün, nə yazır? Yazır ki, budur şəhidə hürmət, belə bir başlıq qoyub bura. Budur şəhidə hürmət, şəhidlərə fərq qoymaq olmaz. Kimdir saxta, siz qərar verin. Belə bir başlıq yazıb, öz aləmində mənim əleyhimə təqaüd aparırlar və hansı kadrları efirə verirlər, baxın. Əgər şəhid kimi dövlət tanıyırsa, Azərbaycan xalqı da bunu şəhid kimi tanıyırsa, mənim qardaşım oğlum da, Rasim Bayur, Rasim Məhməd, onu şəhid kimi tanıyırsa, mənim qardaşım oğlu belə şəhid deyil. Ola bilməz ki, erməninin minasından parça tiki olan bir adam da şəhid olsun. Xidmət yerində, otaqda, başqa bir tərəfində, ya qısqanclıq zəminində, ya da təsadüfən, tapansanı təmizləyərkən ölən bir adam da şəhid olsun. Belə şəhid olmayacaq. Azərbaycanda əzəm vətənlər belə yüzlərlə yox, minlərlə saxta şəhid var. Azərbaycanda əzəm vətənlər belə yüzlərlə yox, minlərlə saxta şəhid var. Sən gedib orada kimlənsə zarafatlaşacaqsan, çox ifadə işlətmə istəmirəm. Öləsən, sən də olasın şəhid. Düşmənin minasında parça-parça olan da şəhid olacaq. Bu Arəstə xanımı əgər şəhid kimi dövlət tanıyırsa, Azərbaycan xalqı da bunu şəhid kimi tanıyırsa, mənim qardaşım oğlumda, Rasim Bayur, Rasim Məhməd, onu şəhid kimi tanıyırsa, mənim qardaşım oğlu belə şəhid deyil. Ola bilməz ki, ermənin minasından parça tiki olan bir adam da şəhid olsun. Dostlar, deməli, məsələ nədir? Həmin deməli, xıştan bu kadrları götürürlər. Bu Arəstə xanım. Bunun üstünə hərəsi, Arəstə mə xoş gördüsü, hərəsi bir şey yazmaqdan paylaşırlar. Güya Qurban Məhmədov şəhidləri nə bilir, təhqir edir, şəhidlər arasında fərq və s. Niyə? Çünki verişin əvvəlini gizlədirlər axı. Bir daha buradan xatırladıram və hesab edirəm ki, bu məsələlər araşdırılmalıdır və buna son qoyulmalıdır. Necə olur ki,
Azərbaycanda döyüş təminatı tapşırığını və döyüş tapşırığını. Diqqətli olun, mən hüquqşünasam nə dediyimi gözəl bilirəm. Döyüş tapşırığını və döyüş təminatı tapşırığını icra eləyərkən müxtəlif səbəblərdən ölən adamlara şəhidlik statusu verilmir. Analar məliyyə məqab söylərdə onların hüquqlarını bu gədələrin heç biri qorumur. Amma cinayət işi var. Cinayət işi materialları var. Həbs olunan adam var. ARS-də deyilən bu qadın, əslən vətənlər, vətənin müdafiəsi istiqamətində fəaliyyət göstərərkən ölməyib ki, ona şəhid statusu verilsin. Bu, mən dediyim, məhkəmə materiallarından sübut olunub. Kiməsə lazım olubsa ki, bir qadın şəhid də təqdim eləsinlər. Bizim Salatın Əskərovamız kifayətdir. ARS-də deyilən bu qadın, əslən vətənlər, iki versiya var. Bir versiya oldu ki, bir zabit tərəfindən adamın adı da bəllidir, haqqında hökmdə çıxıbdı, 10 il iş alıbdı, o ilə eşki yaşayıb, o adam da gedib onu haradasa kim nəsə tutub, ya şübhələnib, orada ona görə öldürüb. Amma güya bu şeyin üstü atılmasın deyə 80 min manatda rüşvət verib məhkəməyə 10 il iş alıb. Adın qoyublar ki, güya silah təmizləyərkən ehtiyaclı atıb ölüb. Rəsul bəy də buradadır, mən nəyə yalan desəm, o məni səhvini düzəldər. Azərbaycan hüquq qanunvericiliyində, cinayət məcəlləsində ehtiyaclıqdan adam öldürməyə görə bir nəfəri. 5 ildən artıq iş vermir adama. Çox versiyada 4 il, 5 il. 6 il versinlər. Yəni bu qanunda yox da, 2 və daha çox adam öldürəndə ehtiyaclıqdan, avtar qəzadan, nə bilim, avtomat açıldı, getdi, dəydi, o ilə qədər iş verə bilərlər. Bu adam əslən vətənlər qəstlə və bilə-bilə adam öldürüb, 120-ci maddə. Bu adama ən azı 20 il iş verir, 18-19 iş verməlidir. 10 il verməkləri üçün 80 min dəfə veriblər. Cinayət işi materialları var. Mən deyirəm ki, o gün demişəm, bugün təkrar edirəm. Əvvəla, hamınız şahidsiniz ki, mən o sözləyə deyəndə qardaşımın oğlunun şəkilini isə göstərməmişəm Rasimin. Deməli, bu Ceyhin onun bandası, Toral Tağızadə, Nizad Abbasov, Yusuf Vərisov, Ceyhin Nəbilim Ağayev, Təmmasu Quliyev. Bunlar güya öz aləmlərində bizim apardığımız bu işin əleyhinə iş aparırlar. Mənim şəxsiyyətimi güya nüfuzdan sanmaq üçün belə alçaq bir hərəkət eləyiblər. Götürdü qardaşımın oğlu şəhidində şəkil qoyublar. Güya öz aləmində mən qardaşımın oğlu ilə şəhid ARS-də arasında fərq qoyuram. Mən deyirəm, ARS-də şəhid deyil. Adam əyə doğudan şəhiddir, bəyat edir, baxı, şəhidlər arasında fərq qoyula bilməz. Yalnız şəhiddir, general da olsa, əskər də olsa. Mənə bir patronu sənə vermirəmsə, sən düşməni vura bilməyəcəksən. Mən biləzəyədə patron daşıyanda, gətirəndə yıxıb ölmüşəmsə, mən də şəhidəm. Sən də ön cəhbədəsən, sən də şəhidsən. Fərq eləməz. Ölüm səbəbindən asılı deyil. Əsas odur ki, sənin niyyətin, o ölüm anı var, ha, o prosesin özü. O məhz vətənin müdafiəsinə istiqamətlənsin. Mazaqlaşmağa yox. Bəra düşdünüz məni. Onda görə, ay, bunun iki uşağı var. Ay, bunun anası yetimdir. Tədəsi belədir. Dövlət belə idarə olunmaz. İki dənə uşağı var. Gelin, ona sosial təminat, nə biləm, ayrım pul verin. Ayda 5 min var, yaşasın. Amma sən şəhid olmayan bir adama şəhid verə bilməzsən. Burada başqa bir sirr var, əzizən vətənlər. Niyə həqiqətən şəhid olan adamlara şəhid statusu verilmir? Baxın, Validən Ağın oğlu məhz vətənin müdafiəsində olarkən öldürülüb. Vətənin müdafiəsində olarkən. Erməni güllə atdığına görə öldürülüb. Zarafat elədiyinə görə, mazaqlaşmasına görə yox. Niyə ona şəhid statusu verilmir? Niyə Səxavət Binnətova verilmir? Niyə Rusların Uzaqveyədəvə verilmir? Nəyə görə tərtərdə öldürülənlərə verilmir? Və yaxud da bilirsiniz, son 10-15 gün ərzində 5 nəfər, 6 nəfər şəhid gəldi. Niyə bunlara şəhid statusu verilmir? Adın qoyla qaya düşdü, nə bilin, nə olur? Başa düşmədim. Nə olsun qaya düşdü? Bu adam vətənin müdafiəsi üçün fəaliyyət göstərəndə başda qaya düşüb. Bunlar müşahidlər. ARS-dən isəsən vətənlər. Əldə cinayət faktoru ola. Cinayət materiallı olsun, budur ola. Azərbaycan hakimiyyəti qəsdən onu şəhid kimi təbliğ edib. Rəsmi dövlət qəzetlərində. Niyə? Çünki mənim xalqım həqiqi qəhrəmanı ilə düşmənini həqiqi şəhid ilə saxta şəhidə arə bilməsin. 50 ildən sonra o cinayət materiallarını bir erməni çıxasın, qoysun otağa, desin budur, bax, sizin şəhidiniz budur. Aydındır mı? Bu yaramaz gədələr
Əslən vətənlər ki, öz aləmlərində mənim əliyimi iş aparırlar və belə saxta videolu düzəltməklə. Bir müəllimə də, Ərəstu müəllim, demə, orada mənə söhübdü. Axşam yazışıram oyuna, deyirəm ki, müəllimə, siz bilirsiniz ki, mən kimi, mən niyə söhürsünüz orada o sözdə videoya görə? Deyirsən, nəyə görə? O qadındır ki, uşağı var, qorq edib. Mən o məlumatı verəndən sonra, izah eləndən sonra qadın deyir ki, bağışlayınmamış, elə bilməmişəm. Əsən vətənlər, dövlət qanunlarla idarə olunmalıdır. Amma mənim yazığım gəldi. Bu deyir ki, uşağı var. Gəlin bunu qətiyyəm belə şey ola bilməz. Yenə deyirəm, uşağı var, ailənin maddi təminatını dövlət təmin edəsin. Amma şəhər kimi yox. Ərəstu, mən xoş gördük.